Öğretmen düz eşittim de ha? Ha. Açılı. Ben elə bildim ki sen biləndən sonra məni atacaqsan. Yəqin dayı ona qarşı heç bir üstün qalmayıb da ha? Yox əşi. Ölüb gedib o mənim üçün. Əla. Sənə bir söz deyim. Elə. Məni sevən birinci qız elə sənsən. Heç mən səni ataram. Can, ürəyim. Mur. Şeyim. Mur. Sən də mənim gördüyüm ən yaxşı insansan. Gördüyün ən yaxşı insan mənəmsə. Gör o birçilər nə gündə olub, ey. Can, can. Nə oldu? Yalanların suya düşdü? Sən nənə, cavab ver. Yalanların suya düşdü? Yalanlarım suya düşsə nə olur? Sən mənim xəyallarımı suya salmışsan. Heç bilirsən ki, mənə necə böyük yaxşılıq elədin? Həyatda bildiyim bir şey var. Gərək yamanlığa da yaxşılıq eləməyə bacarasan. Mən də boynuma düşən elədim. Hər şeyə görə çox sağ ol. Anasını öldürmədiyini Samirə deyə bilmədim. Bağışla məni Nazlı. Şey. Dediğin kimi itiraf eledim. Başka? Axır işi, hayatında birinci defa ki samimi oldum. İnan ki ilklerim çoxalıb, Orxan. Nədir? Təzə yalanlar tapmışsan? Xeyr. Hayatımda ilk defadır ki karşılıklı sevirəm ve sevilirəm. Kimlə? Şöhrət de onun adı, şöhrət. İnandım axı, mən de. İnanarsan, inanmazsan o senin şəxsi problemindir, yaxşı? Heç bir qarışacağım yoxdur. Ama mən şöhrəti sevməsəydim, indi de nəsə fırradardım, meyinliyə eləyərdim. Ve aradan çıxardım. Heç ne deməzdim ona. Bilirsən niye dedin? Çünkü itirəcək bir şeyin yok idi. Orxan, yanılırsan. Düz deyirsən, itirəcəyim heç nə qalmayıb. Ama şöhrəti sevirəm. Onu itirməkdən qorxuram. Ve onu itirməmək için elimden gelen ne varsa onu da eləyəcəm. Sən elədin bu yaxşılığı heç vaxt yadımdan çıxartmayacaq. Yaxşı, bəs
Rezi olma. Uzun söhbet. Bəs pulu adın tapsın. Xəyal cildən. Narahat olmayın. Borçlu qalmadım. Şöhrət. Açığı istəmirəm, bura tez-tez gəlib gedəsən. Qonşular görər, yaxşı. Harı? Biraz tez get də. Belə də ki, evdə dinə hazırlaşsınlar. Nə? Elçiləyə göndərəm. Doğrudan isən? Ay, mənim pişiyim. Pişik. Çal. Get, burada soğuk olar sənə. Mənim nişanlıma soğuk olar, gələcək nişanlıma. Ged evdə sevin. Yaxşı, sən də gec qalma evə git, yaxşı. Yaxşı, yaxşı, narahat olma. Görüşürüz. Sağ ol. Yeşi. Sevgi. Kızım. Ne olur sana? Hiç ne olmayayım. Nece hiç ne olmayayım? Ağlayırsan. Yok ağlamıram. Ben görürüm bak ağlayırsan. He ağlayıram. Ağlamağa ne sebep lazımdı ki? Hiç ne sebepsiz değil. De görüm ne olup. Hiç ne olmayayım. Lamiye ne söyleyeyim? Yok. Gözümün içine bak. Lamiye incidib seni, ha? Yok ana, hiç kim incitmeyeb beni. Ve sonunda ne olub? Hiç ne de, hiç ne, hiç ne, hiç ne olmayıb. Tek kalmak istedim. Düz heç bilmirəm necə başlayayım. Necə səndən üzr istəyim? Türkan. İnsanıq da, hər şey ola bilər. Narahat olma. Doğrudan mənə bağışlayırsan? Əlbəttə bağışlayıram. Mən səndən heç vaxt küsmürəm, əzizim. Bunu bil. Heç vaxt da küsməz Amir. Nə olur olsun, heç vaxt məndən küsmə, yaxşı? Yaxşı.
Hələ də burada boş-boş oturacaqsan. Bütün işlərimi həll eləmişəm. Amma Selcana hələ də ataş olduğunu deməmsən. Deyə bilmərəm. Niyə? Səsivə, üzvə görə. O məni görsə pis olacaq. Sən onu görməyəndə də sevirdin. İndi belə olmağın onun üçün nə fərqi var? Ataş. O sənə hə deməyəndə yadındadır. Nə qədər pis olmuşdun. İndi o sənin yerindədir. İstəmirəm məni bu halımdan görsün. Ataş, indi də eyni vəziyyətdir. Amma rollar dəyişib. O səni görməyə-görməyə sevdi. Sevgilərin ən gözəlliyi ilə sevdi. İnan ki, sənin bu halda olmağın onun üçün heç bir fərqi yoxdur. Ataş, sən onun gözlərinin açılmasına kömək elədin. Amma sevincini aldın. İkiniz də yolun axırındasız, Ataş. Başqa çarən yoxdur. Orxan. Orxan, mən sənin nə çəkdiyi bilirəm. Hansı hissləri keçirdiyi də bilirəm. Görüm, Meyninlə nə danışdı, Zeynə, dedi sənə? Dedi ki, sevirəm onu. Amma Meyni sevməyinə inanmıram. Nə bilməyim? Bilmirəm. Mənim vəsiqəm? Bura necə gəlib çıxıb axı? Deyəsən, vəsiqəvi tapırsan. Sənin içində, hə? Yəqin ki, vəsiqə özü qasıb gəlməyib də. Sağ ol, Elvin. Səndən bir dənədir. Çətin olmadı ki, ondan almağa. Sadəcə onun dilində danışdım və aldım. Çox sağ ol. Dəyməz. Allah. Çox sağ ol deyirəm sənə. Nəyə görə? Bizi barışdırdığına görə. Dünyanın işinə baxdı. Bir zamanlar sevdiyim adamın indi başqa qadından arasını düzəldirəm. Bir vaxtlar anasını öldürdüyün insan indi sənə çox sağ ol deyir. Axı onu mən öldürməmişəm. Mən öldürməmişəm. İnanmadın mı? Mən öldürməmişəm. Heç utanmadın? Hə? Nə oldu sənə? Niyə belə birdən-birə qızardın? Başa düşdüm. Yəqin içdidir, hə? Gün başıma vurur. Deyil. Yəqin onda soyuqdur. Necə? Eşitmirəm. Nə? Yox. Ay, sağ ol mənim oğullu bolu. Mənim olan heç bir şeyi sənə nə istisi, nə soyuğu olmamalıdır. Başa düşdüm bunu. Oğuru. Hələlik. Rita.
Sağ ol Alema. Buyur. Çok sağ ol kızım. Çok sağ ol. Çok sağ ol. Buyur. Sağ ol. Sağ ol. Uğur müəllim. İstəyirik ki şöhrət üçün elçilik eləyək. Elçi gedək. O da istəyir bu dəfə də siz bizə ağsaqqallıq eləyəsiniz. Hə? Ay. Nə yaxşı, nə yaxşı. Oğlum, sevindirdin məni. Bu xeyir işlərə varam da. Hə, vur gəlsin. Sevgiyə qarşı rəftarın heç xoşuma gəlmədi. Özvə yaraşmayan hərəkətlər elədim. Qoy o da öz yerin bilsin. Hamı özünə cavab deyir. Bilirsən, sən özün özlüyündə düz ol, başqası sənə düz olmasa da olar. Sən yenə başladın mə tərbiyə dərsi verməyə. Sən xatırladım ki, şerin qarşısındayım. Danışırsansa mənlə işdən danış, başqa şeydən yox. Qızım, hər şey yaxşı olacaq. Sən darıxma. Deyəsən, çay dəmləndi. Mən bu saat gəlirəm. Əsil vaxtı. Cəsarətli ol. Get, getdi. Ha? Sen ne gündesin ha? Qəşəngəm ha? Qəşəngəm? Belə də. Ha, müəllim, səndən bir dənə deyə. Buyurun, sən mənim üçün elçi gedirsən. Sabahda mən sənin üçün gedəcəm. Ay, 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 Xoşbəxtəm də, sevinirəm. Getdi, getdi. Mənim... Get, get, çıx, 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 çıx. Xanımlar birinci. Kültürniyəm də mən. Kültürni. Allah canımızı sağ eləsin. Sağ ol, dəyə. Yaxşı, Səma. Yaxşı, qızım. Amma sən çalış, Orxan pis olmasın. Sağ ol. Sağ ol. Şöhrət, Mehinin evli olduğunu bilə-bilə onu qəbul eləyib. Amma hələ ərinin Orxan olduğunu bilmir. Yazıq Orxan, yazıq. Kim bilir indi nələr çəkir o? Məncə dayı bundan oynası yoxdur. İş mənə düşdü. Gəyib Şöhrətə deyəcəm ki, Mehin dayının yoldaşı olub. Sənin sözün var sevgi haqqında. Sevgiyə nə olub ki? Nə olacaq? Allaha şükür elə ki, Lamiyə sevgini tutturmur. Nə olub axı? Nə olacaq ki? Dram utanmırsan da sən. Ad və ana qoymursan, heç qızından xəbərin yoxdur. Qız və yedil da, indi oğurluq eləyir. Mənim vəsiqəmi oğurluyubmuş. Nə deyirsən? Hmm.
Ne yaxşı gəlmisən Nazlı. Bu sənədləri verməyə gəlmişdim. Nədir ki belə? Sənin ateliyi işlətdiyin vaxtdan qalıb. Mallarla bağlı. Evdən tapdım, dedim məndə qalmasın. İçində qəbzləri də var. Bunlar da mənə lazım deyil. Amma yenə də gətirdiyin üçün çox sağ ol. Türkan, niyə bekar oturmuşsun? O qədər iş var. Nə olub? Git hazırlaş. 10 gündən sonra toydu. Hələ də onu axtarım. Gözləyirəm ki, bir gün gələcək. Deyəcək ki, Sənkən, mən Ataşam, sənin sevdiyin Ataş. Əgər sənə desəm ki, Ataş. Nə Ataş? Haradadır Ataş? Cavab ver də. Ataş mənim. İcazı olar. Olar, olar. Hoş geldin. Çok sağ ol. Çok sağ ol. Gel hadi. Çok sağ ol. Hoş günümüz olsun. Sağ ol. Sizin burada ne işiniz var? Biz gelinin kohumlarıyız, siz de bize konak gelmişsiniz. Lamiyanın vesikasını götürmüşsün. Artık benim vesikam üstünde. Daha bile hiç kim mani olmayacak. Gidin. Şimdi sana diyeceğim söz her şeyden vacibdir.